Tuğay ilk dəfə mənim yetirməm Təyyar Bayramov mənim yanıma gətirdi. Müəllim belə bir istidadlı oğlan var. Əvvəlcə hazırlığa gəldi, sonra qəbul oldu və mənim sinifimdə təhsil aldı. Onun bir xanında kimi formalaşmasında, həm təhsilində, efirlərə çıxmasında əlbəttə ki, müxtəlif konsertlərə mən onu cəlb eləyirdim, oxuyurdu. Çox yaxşı ifaçı idi. Çox istidadı vardı yanının və eyni zamanda çox mədəniyyətli, çox tərbiyəli bir oğlan idi. Və sonra mənim məsləhətimdən elə onu Bakı Humanitar Kollecinə müəllim kimi işə götürdülər. Orada da çox uğurlu işləyirdi. Dünyasını dəyişməmişdən bir 20 gün öncə canlı efirə çıxmışdı. Efirdən mənə zəng elədilər ki, bəs tələbəniz buradadır. Dedim ki, efirə qoşun, danışmaq istəyirəm. Xoş sözlərimi dedim. İnanırsınız, mən şok oldum onu söz, o eşidəndə ki, Tuğay dünyasını dəyişib. Gözə görünməz bəla, pandemiya, yəni onu da aramızdan tez apardı. Nə yaşırdı? Yəni onun yeni tanınmağa başlamışdı. Mən bütün efirləri onu çağırırdı, bütün konsertlərə dəvət edirdilər. Amma düşünürəm ki, bəlkə də onu xilas eləmək olardı. Hələ də onun ölümü məni yandırır. Çox tərəfli bir ifaçı idi. İtalyan mahnıları oxuyurdu, rus mahnıları oxuyurdu, vokal mahnıları oxuyurdu, estrada mahnıları, türk mahnıları oxuyurdu. Yəni mən deyim sizə ki, bu dünya musiqisindən xəbərdar idi. Və nəyə də oxuyurdusa, gözəl oxuyurdu yəni. Çox deyirdi ki, məllim, mən istəyirəm ki, geniş auditoriya məni tanısın, böyük layihələrin mənə kömək. Mən dedim ki, gəl, danışaq. Biraz pandemiya düşdüyünə görə, dedim ki, vəziyyət düzəlsin. İnşallah ki, eləyək bu işləri. Qismət, Allah, nə bilim, Allah bilən məsləhətdir. Allah övladlarına can sağlığı versin, ruhu şad olsun.